Lider idman klubunun təmsilçiləri hələ ilin əvvəlindən keçirilən müxtəlif yarışlarda uğurlu çıxışları ilə diqqət çəkiblər. Paytaxt və Respublika birinciliyində, ha belə digər turnirlərdə rəqiblərindən xeyli üstün olduqlarını göstəriblər. Bundan başqa yeniyetmə və gənc idmançılar qazandıqları uğurlara görə diplom, medal, kubok və hədiyələrlə mükafatlandırılıblar. Nurlan Cəfərli, Emin Bədalov, Hüseyin Məmmədov, Rahil Ağazadə, Zaur Mirzəbəyli, Nəcməddin İbrahimov və digər cüdoçular etimadı doğruldublar. İdmançılar qarşıdakı yarışlara da səylə hazırlaşırlar. Lider İdman Klubunun və Dövlət Gömrük Komitəsinin İdman Sağlamlıq Mərkəzinin cüdo və sambo üzrə məşqçisi Seyran Həsənzadənin sözlərinə görə, klubda müxtəlif yaş qruplarında ümumən 40-a yaxın idmançı məşq edir. Gələcəkdə onların sayının artacağı gözlənilir. Burada bizdə sambocuda bir də döyüş sambosundan məşqlər keçirilir. Uşaqların, hardasa gənclərin idmana həvəsi daha da yüksəkdir. Gün və gün durmadan uşaqların sayı artır. Az müddətdə məşq eləmənə baxmayaraq, hardasa bir neçə dənə Respublika çempionu və Bakı yarışların qalibi olan uşaqları var və qarşıda da ki, məqsədimiz beynəlxalq yarışlarda ölkəni təmsil etmək, daha da güclü yarışlara uşaqlar hazırlamaq. Dövlət Gömrük Sağlamlıq Mərkəzində də orada cüdo sambo müəllimi məşqçi fəaliyyət göstərir. Əsas məqsədimiz ölkə idmanını genişləndirmək, gənclərin asudə vaxtlarını bura cəlb etmək, pis vərdişlərdən uzaqlaşdırmaq və ölkəyə sağlam ruhlu gənclər böyütmək. Qeyd edək ki, idmançılar mayın 28-dən 29-una dək Şağan Olimpiya İdman Kompleksində keçiriləcək Jiu-Jitsu üzrə Bakı birinciliyində, iyun ayında isə Sambo üzrə Azərbaycan Kuboku yarışında mübarizə aparacaqlar.